Salamlar herkese, Raider kanalına hoş gelmişsiniz. Gördüğünüz gibi bizde bugünlere Lockheed 117 F-117 Nighthawk TR'sidir. Belə biz arxiv eləyək bunu və bu da bizim TR'mizdir. Yani Bakı Havalimanında olaq da. Bugün bu TR hakkında bir bolca informasiya verəcəm sizə izləyicilər. İnanırım ki maraqlı olacaq bu informasiya. Deməli bu TR ümumiyyətcə belə söyleyeyim, Amerika istehsalıdır. 2008-ci ildən bu TR ümumiyyətcə istehsal olunmur. İlk istehsal olunan vaxtı bu TR'nin 1981-ci ildə bu TR ilk dəfə istehsala çıxıb və 64 dənə bu TR-dən var idi. Demə bu TR-nin ən böyük üstünlüyü və ən böyük plusu və yaradılması belə deyim, bu TR ona bir düşmənin hava hücumundan müdafiə sistemi vasitəsilə gizli nüfuz etmək və strateji əhəmiyyətli yer üstü hərbi infrastruktura hücumlar üçün nəzərdə tutulmuşdu bu TR. Bu günlər qərara gəldi ki, bu TR-ni götürün və bu TR ilə sizlərlə birlikdə biz F-117 ilə uçuş yerini yetirək, elə belə test rejimində uçuş yerini yetirək və sizə də göstərim. TR-nin uzunluğu gördüyünüz kimi 20 metrdir, belə söyləmək, uzunluğu 20 metrdir TR-nin, hündürlüyü yerdən 3 metrdir və bunun, yəni ki, qənədlərin uzunluğu isə 13 metrdir. Və TR əlbəttə ki bir nəfər üçün nəzərdə tutulub, o da bizik, oturmuşuq kabinada və indi biz TR-ni yoxlayaq, strateji zonalara daxil ola biləcək bu TR ilə və heç kim bizi görməyəcək. Bu TR yəni ki heç bir radarlarda görsənmirdi, onu nəzərdə salın və biləsiniz ki belə bir gücə malik olan bir TR-dir. Və gəlin TR-ni qaldıraq, görək biz çöldən izləyək, təkərləri yığırıq o dəqiqəcə. Oy, çox sürətli verdim. Çox sürət verdim TR-yə. Görürsünüz TR necə oldu. İndi biz partlayacaq, eləmi? Eləmi? Bu da bizim testimiz başladı. Təzdən new flight, təzdən bir uçuş eləyək. Təzdən dubl 2 eləyirik TR ilə. Mən belə düşünürəm, çox lazım deyir vermək. Yəni görürsünüz bunu. Bir ortaya verək. Oo, burada kamera da var. Offset kamera da var burada hətta belə. Mühərriklərinə və TR-imizi qaldıraq burnunu yuxarı. Görək bizdə indi bizim gözəlimiz neyinəcək? Çöldən izləyirik. Yox. İkinci dəfədir bu TR ilə biz neyinirik? Biz... Yox da yox, niyə axı? Bu nədir? Bərbadçılıq. Biz ikinci testimizə keçirik. Yox. Üçüncü testimizə keçirik. İlk test alınmadı. Amma bax, ona baxmayaraq, mən sizə çox yaxşı informasiyalar verdim bu TR haqqında. Yəni ki, buna görə mənə like-lar atmağı unutmayın və kanala abunə olun. Çox xayiş. Çünki gördüyünüz kimi, mən özümü iki dəfə qurban vermişəm bu TR. F-117 ilə uçmamışam heç vaxt. Ona görə də bu mənim ilk test uçuşlarımdır. Ona baxmayaraq da çalışacağım. Üçüncü səfər TR-imizi qaldıraq. Necə deyil, atlar üç dəfə, üçdən deyiblər. 120, 140. 160 və indi görək TR-im bizim qalxacaq mı normal şəkildə yoxsa yox. Bir balaca qaldırın, bir balaca burnunu qaldırın, bir balaca dedim, bir balaca. Təkərləri yığaq. Görürüz ki Bakı havalimanından biz çıxmışıq Lockheed F-117 ilə. Bunu icmalını, bir balaca icmalını sizin üçün elədi və indi isə test uçuşu yerinə yetirir bu TR ilə. Aha, bunu görürsünüzmü? Burada bomba da bilərik biz hər an, görürsünüz. Enişə biz gedirik TR-mizlə. Deməli, mən yenə də söyləyim sizə, enişi eləmək, uçuş elədik, 3 dəfədən uçuşu yerinə yetirdik biz. İndi görə enişimiz bizim necə olacaq? Yəni ki, mən yoxlayıram. Yox, çaşma. Aaa! Niyə bax. Niyə? Vay! Gözəl alovlandıq, çox gözəl. Oy, üstüyə baxın. İkinci səfə bir sürü TR-ni və yoxluq görək ki enişimizə necə gedəcəyi. Avionikasını bunu bilmirəm deyə ona görə belə situasiyalarla rastlaşıram. Eniş dedim, baxın eniş, en nə var en Lockheed endik. Bunu heç kim görmədi, biz endik, görürsünüz. Sürüşürük. GTA San Andreas. Özümə söz vermişəm ki, üçüncü səfərdə biz bunu endirəcəyik. Şturval götürəm əlimə. Belə bir TR-ni ümumiyyətcə radarda görmək çətin olduğu üçün və s. və ilaxı bəzi müharibələrdə istifadə olunurdu bu TR-ə. Tipi Lockheed F-117. Oy, nə gözəl. Bu niyə belə olur? Bu ne böyle olur axı? Niye? Yox.
Mən belə düşünürəm ki, biz 34-cü olub, ümumiyyətlə düşmür, ona görə bizim N-də N, bu səfər N. Bugün sakit gedirsən, yavaş gedirsən və heç kim sənə əl vurmur. Emmək istəyirsən, məncə də, məncə də, məncə də, məncə də. İnanmıram, inanmıram, inanmıram. Oy, qəşəm. Locket 117 ilə biz enişimiz elədik. Oo, burada mühərriklərə baxan bunu. Mən bunu platformada da bir dənə sürmək istəyərdim. Deməli, tankerə enəcək indi biz. Hava super, hava bomba kimi. Bizi lap sərf edir, o qabaqdadır. Platformanı yoxlamaq lazımdır. Külək də vurur düz üzümüzə. Düz gedirik deyəsən. Gəlin enişə yaxınlaşaq. Görün, ümumiyyətcə enişimiz alınır mı bura? Yoxsa alınmayacaq. Gəlin baxaq. Aha, super, alındı. Gəlləmək Allah olduq. Bəli, indi biz videomuzu yəqin bitirəcəyik izləyicilər. Hər birinizə minnətdarım izlədiyiniz üçün. Bizdə bu günləri Locket F-117 TR-si idi. Bəli, belə bitirdik bir gün rolikimizi çox izlədiyiniz üçün. Və kanala abunə olmağı unutmayın. Sağ olun.